Prezident İlham Əliyev dekabrın 10-da Beynəlxalq şahmat Federasiyasının prezidenti Arkadi Dvarkovic Gabludev. Dövlətimizin başçısı ilk növbədə Arkadi Dvarkovici Beynəlxalq şahmat Federasiyasının prezidenti kimi yüksək vəzifəyə seçilməsi münasibəti ilə təbrik etdi. Ona fəaliyyətində uğurlar arzuladı. Prezident İlham Əliyev Arkadi Dvarkovicin bu vəzifəyə seçilməsindən sonra qısa bir zaman ərzində Azərbaycanla səfərinin önəmini qeyd edərək bunu ölkəmizin şahmat ənənələrinə diqqət və hörmət əlaməti kimi dəyərləndirdi. Dövlətimizin başçısı Arkadi Dvarkovicin səfəri zamanı Az Azərbaycanla FİDE arasında əməkdaşlığın perspektivləri, ölkəmizin dünya şahmat ailəsində fəal iştiraki və qarşılıqlı fəaliyyəti ilə bağlı məsələlər ətrafında səmərəli müzakirələrinin aparılacağına ümidvar olduğunu bildirdi. Xoş sözlərə və təbrikə görə minnətdarlığını bildirən Beynəlxalq Şahmat Federasiyasının prezidenti Arkadi Dvarkovic Azərbaycana səfərindən və Prezident İlhaməliyevlə görüşündən şərəf duyduğunu dedi. O, ölkəmizin FİDEyə verdiyi dəstəyi yüksək qiymətləndirərək bunun təşkilatın fəaliyyətində daim hiss olunduğunu vurğuladı. Arkadi Dvarkovic eyni zamanda Azər Azərbaycan nümayəndəsinin Fidenin vitse prezidenti vəzifəsinə seçilməsinin əhəmiyyətini qeyd etdi. Görüşdə Azərbaycanda idmana, o cümlədən şahmata dövlət səviyyəsində böyük diqqət və qayğı göstərildiyi vurğulandı. Söhbət zamanı Arkadi Dvorkoviç Skolkov fondunun sədri kimi rəhbərlik etdiyi təşkilatın Azərbaycanla əməkdaşlığa önəm verdiyini, artıq telekommunikasiya sahəsində birgə işlərin aparıldığını dedi və digər sahələrdə də əməkdaşlığın genişləndirilməsi üçün yaxşı imkanların olduğunu qeyd etdi.